Dünənki ana buraxılışımızı izleyenler bilir. Binəqədi Mehdiabad yolunun kənarına düzülən şəhid şəkillərinin əks olunduğu lövhələrdən sujet təqdim etmişdik. Özü də sevə-sevə. Yoldan keçənlərin çox bəyəndiyi, rəğbətlə qarşılanan bu addım təəssüf ki, bugün geri atılıb. Düzü, mən bu barədə danışmağa utanıram. Amma bu addımı atanlar necə? Bəlkə yaxşı səbəblər var, indi biləcəyik. Amma bir onu bilirəm ki, məlumatı bugün oxuyar-oxumaz əməkdaşımız Səbinə dərhal yollandı əraziyə vəziyyəti araşdırmaq üçün. Baba niye sökülmeldi? Gurur hissi getirdirdi. Ama indi görmeyeni daha pis oluruz. İndi gelirim ben de bayağılarım kesen de bakıram yoktu. Niye sökmelidiler? İşin əslini layihənin müəllifləri bilər deyib, dünənki sujetdə haqqında bəhs etdiyimiz əmoğlanlarının qapısını döydük. Özlərinin evdə olmadığı deyilsə də ailə üzvləri sualımızı cavablandırdı. İcradan geldiler, dediler ki, gəlin sizli bizli belə eləməyik, çox gözəl iş görmüşsünüz. Gel belə eləməyək. Gəlin bir yerdə icranın nümayəndələri dedi bizə. Yəni icra hakimiyyəti ilə bir yerdə. Yəni rayonun bir gözəl görüşəsində bu şəhidlərimizin 3-4 nəfər yox cəm şəkilini eləyər inşallah. Ha, biz də razılaşdıq. Dünən hələ belə vaxtlar olardı da beləncə. Axşam üstü va beləncə belə vaxtlar çəkdilər ki biz də özümüz kömək elədik. Şəkilləri də yığdı biz həyətə. Binəqədi icra hakimiyyətindən isə başqa söz deyildi. Bildirildi ki, lövhələr bizim tərəfimizdən və ya təşəbbüsümüzlə sökülməyib. Onları quraşdıran şəxs yenisi ilə əvəz etmək üçün söküb. Əgər məsələ həqiqətən də icra hakimiyyətindən qaynaqlanırsa, ümid edirik ki, yaxın vaxtlarda gənclərin təşəbbüsünü daha səliqəli, daha yaxşı formada yeni bir məkanda görəcəyik. Səbinə Qurban, Feyruz Rasimoğlu, İsa İsayev, ARB Xəbər.